Rusiyanın tanınmış siyasi eksperti, jurnalist Maksim Şevçenko, Rusiyanın birinci kanalında müxtəlif siyasi tokşovlara çağrılan ermeni qonaqlarla bağlı sert fikir söylüyüb. Bu barədə Şevçenko sosial şəbəkələr vasitəsilə video müraciəti zamanı bildirib. İllər əvvəl işlədiyim birinci kanala sualım var. Mən hər şeyi başa düşürəm. Sizin pula ehtiyacınız var. Buna görə də erməni lobbisi gəlir və maddi cəhətdən sizə kömək edir. 2014-cü ildən bəri birinci kanalın hər talk show'suna, o dövrdə heç kimə məlum olmayan bir-iki erməni ekspert görünməyə başladı. Onlar rus xalqı adından danışırdılar. İndi deyilə danışırlar. Ukrayna-Rusiya münasibətlərini müzakirə edirlər. Biz ruslar millətçi deyilik. Başqa millətlərə hörmətsizlik etmirik. Amma bunu bizə qarşı edirlər. Bəziləri şərəfini pula satır deyə ekspert qeyd edib. Вопрос к руководству первого канала, на котором я работал. Нет, я все понимаю, что как бы нужны деньги, что армянское лобби как бы приходит теперь и пытается всячески помогать и поддерживать. С 2014 года в каждом ток-шоу Первого канала стали появляться по одному, по два никому неизвестных тогда еще армянских экспертов, которые говорили от имени русских, русского народа, рассуждали об отношениях русских и украинцев и так далее. Мы русские не националисты. Мы не относимся с презрением и с каким-то шовинизмом к другим народам. Нам это навязывают.